Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bu dəfə sizə Bir Xalanın Sirri filmi haqqında danışacağım. Filmdə hadisələr Bozbaş Pictures'in 6 əsas qəhrəmanının başına gəlir. Bacısına toy eləmək istəyən Şoşu, yeni kürəkəni və qohumları ilə birlikdə Bakıya, belə demək mümkünsə, istirahatə yollanır. Paytaxtın əyləncə mərkəzlərinin birində spirtli içki qəbul edən qohumlar bir də gözlərini səhər oteldə açırlar. Bundan sonra qəhrəmanlar hərəsi bir yerdə və bir vəziyyətdə aşkar olurlar. Bir Xalanın Sirri filmi mebel salonlarından birinin ssenariyə adaptasiya olunmuş reklamı ilə başlayır. Lakin buna baxmayaraq qeyd etmək lazımdır ki, filmin əvvəli kifayət qədər maraqlı alınıb və mən bu cür fərqli yanaşmanı bəyəndim. Filmdə həmçinin pitstopla bağlı maraqlı bir səhnə var idi. Mən anlamıram, nəyə görə Bozbaş Pictures illərlə öz qəhrəmanları üçün yapışdırma olduğu bilinən bığlardan istifadə edir. Xüsusilə axsaqqalın bığları. Yəni normal qrim etmək üçün pulları çatmır görəsən. Filmdə Şəmi və Şoşu kənddə yaşayan və adi reklam mesajını real mesajdan fərqləndirə bilməyən şəxslər kimi təqdim olunur. Amma elə həmin şəxslər başının ən bahalı otellərindən birini dərhal tanıyırlar və nədənsə ünvanını da bilirlər. Sual yaranır ki, bu necə baş verir? Lakin ilk dəfə idi ki, Bozbaş Pictures'in hansısa filmi mənə maraqlı gəldi. Filmin ssenarisində Bozbaşın üslubuna aid olmayan və alternativ bir beynin işə salındığı hiss olunur. Amma mən o alternativ beynin kimə aid olduğunu bilmirəm. Düşünürəm ki, bu filmlə Bozbaş Pictures əsl komediya tərəf kiçik də olsa bir addım atmış oldu. Lakin hələ çox çalışmalıdırlar. Qeyd edim ki, bu filmin rejissoru Emil Quliyev olub. Bəli, Pərdə və İkinci Pərdə kimi sosial dramların rejissoru Emil İlk dəfədir ki, komediya çəkib. Əgər Emil Quliyevin bundan öncəki filmlərini izləmişsinizsə, Bir Xalanın Sirri filmində də Emilin dəstəxəttini hiss edəcəksiniz. Bəlkə də bayaq dediyim o alternativ beyin elə Emilə məxsusdur. Bilmirəm. Xatırlayıram ki, keçən il Stalinin başı filmini 7 ulduza layiq görmüşdüm. Lakin indi düşünürəm ki, 7 Stalinin başı üçün çoxdur. Stalinin başı filmi Bir Xalanın Sirri filmi ilə müqayisədə 5 ulduza layiqdir. Bir Xalanın Sirri isə 7 ulduza layiqdir. Deyə bilərsiniz ki, nəyə görə bir il əvvəl filmə verdiyin qiyməti indi aşağı salırsan? Məncə bu normal haldır. Çünki siz keyfiyyəti yuxarı olan məhsulu görəndə, keyfiyyəti daha az olan məhsulu dərhal hiss edirsiniz. Bugünlük isə bu qədər dostlar. Siz Kinobazı Instagram, Facebook və YouTube-dan izləyə bilərsiniz. Hər kanalıma yüklədiyim videolardan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, YouTube kanalıma abunə olun və daha sonra orada bildiriş düyməsini aktiv edin. Özünüzə yaxşı baxın. Hələlik.